Sentyabrın 20-si müstəqil Azərbaycanın tarixində əlamətdar hadisə kimi qeyd olunur. Belə ki, 1994-cü ilin 20 sentyabrında dünyanın 6 ölkəsinin 10 şirkət ilə əsri müqaviləsi adlı neft kontraktının imzalanması dövlətimizin iqtisadiyyat salnaməsinə yeni bir səhifə açdı. Beləliklə, ümummilli liderimiz Heydər Əliyevin əvəzsiz xidmətləri sayəsində dünyanın Azərbaycan olan marağı daha da artdı. Əsr müqaviləsi ilə Xəzər dənizinin Azərbaycan sektorundakı Azəri, Çıraq və Günəşli yataqlarından hasil olan neft dünya bazarlarına çıxarıldı. Bakı-Tbilisi-Ceyhan əsas ixrac boru kəmərinin işə düşməsi isə Azərbaycan neftinin daha da asanlaşılmasına təkan verdi. Bu əlamətdar hadisə ilə əlaqədar ümummilli liderimiz Heydər Əliyev sentyabrın 20-sinin Neftçilər Günü kimi qeyd olması barədə fərman imzaladı. Hər il olduğu kimi bu ildə Respublikamızda Neftçilər Günü ilə bağlı silsilə tədbirlər keçirilir. Bunun davamı olaraq Yevlax şəhərində də tədbirlər təşkil olunub. Öncə Yevlax şəhər qaz istismar sahəsinin işçiləri ümummilli liderin abidəsini ziyarət edib, önünə əkil və gül dəstələri qoyublar. Daha sonra isə tədbir iştirakçıları onlar üçün təşkil olunan ziyafətdə iştirak ediblər. Fərqlənən işçilərə fəxri fərmanlar və müxtəlif mükafatlar verilib. Əsr müqaviləsi bu dövlət tərəfindən bağlandı və bu gün də İlham Əliyev cənabları tərəfindən həmin siyasət davam etdirilir. Hər bir Azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı öz evində, məişətində əsr müqaviləsinin bəhrəsini görməkdədir. Qalı qazlaşma sahəsində bütün Respublikanın hər yerində olduğu kimi Yevlaxda da işlər gedir. Son bir ildə Yevlağın 9 kəndinə qaz verilib. Hal-hazırda Yevlağın 469 abonesi olan Salalı kəndində işlər davam edir. Ayın sonuna qədər qazlaşma başa çatdırılacaqdır. Bundan sonra Yevlağın Xaldan qəsəbəsində 24 kəndin qazlaşdırılması planlaşdırılır.